xəstəliklərdən xəbərdar olub vaxtında müalicə etdirmək işin bir tərəfidir. Digər tərəfi isə mütəxəssisi doğru düzgün seçməkdir. Və bu işdə sağlam yaşamağın yaradıcı heyəti sizə kömək eləyəcək. Həftə içi 5 gün sağlam yaşamağı izləməyi unutmayın. Həftə içi 5 gün sağlam yaşamaq Xədicə Sənan qızının təqdimatında İctimai kanalda. Vaxtınız xeyir olsun, sağlam yaşamağın dəyərli izləyiciləri, xoş gördük sizi. Beləliklə, Mərkəzi Klinikanın təşkilatı dəstəyi ilə proqramımıza baxırsınız. Sağlam yaşamağa Mərkəzi Klinikanın təşkilatı dəstəyi ilə baxırsınız. Beləliklə, dəyərli izləyicilərimiz, diqqətiniz bizdə olsun. Bir saat ərzində ünsiyyətimiz davam olunacaq. Bilirsiniz ki, proqramımız canlıdır. Mövzu ilə əlaqədar olaraq suallarınız olarsa, zənglərinizi gözləyəcəm. Çünki ilk dəfə bu qonağı proqramımızda qarşılayacağım və sizlərə təqdim edəcəm. Əminəm ki, söhbətimiz çox maraqlı olacaq. Ümidvaram ki, siz də yararlanacaqsınız danışdıqlarımızdan. Odur ki, bugün nələrdən danışırıq, proqramımızın qonağı kim olacaq bilmək istəyirsinizsə, anonsumuzu diqqətlə izləyin. İrqindən, yaşından, cinsindən asılı olmayaraq, bütün dünyada insanlar ən çox ürək xəstəliklərindən əziyyət çəkirlər. Müasir tibb ürəyin müxtəlif xəstəlikləri zamanı insanlara necə kömək edə bilər? Müayinə və müalicə üsulları. Bütün bunlar haqqında Mərkəzi Klinikadan dəvətli invaziv kardioloq Oktay Musayev danışacaq. Həftə içi 5 gün sağlam yaşamaq Xədicə Sənan qızının təqdimatında İctimai kanalda. Bəli, dəyərli izləyicilərimiz, artıq mövzumuz bəlli oldu. Bizimlə əlaqə saxlamaq istəsəz 012 404 1179 da əlaqə nömrəmiz. Ürəyinizlə bağlı şikayətləriniz varsa və mövzula bağlı suallarınız olarsa, bizə mütləq zəng edin. Mən isə dəyərli qonağımı artıq böyük bir sevinç hissi ilə təqdim etmək istəyirəm sizə. Təbii ki, mərkəzi klinikada çalışır invaziv kardioloq Oktay Musayev. Gəlin Oktaydır, xoş gəldiniz. Necəsiniz? Sağ olun. Buyurun, ürəkdən söhbət eləyəcəyik. Buyurun, zəhmət olmasa əyləşin. Elə sizi qarşılamazdan əvvəl ürəyin maketini əlimə götürdüm. Həyatımız, bax, bu ürək nə qədər ki döyünürsə, o qədər da davam olunacaq. Amma necə döyünür və ümumiyyətlə, bu həyatı necə biz yaşayırıq, necə ürəyimizi qüvvətləndirək, hansı hallarda diqqət yetirməliyik, hansı hallarda həkimə müraciət etməliyik. Bax, bu haqda danışacaq, odur ki, diqqətiniz bizdə olsun. Öncəliklə, bir daha xoş gəldiniz. Xoş gəldik, Xədicə xanım. Xeyirli uğurlu olsun bugünkü gəlişiniz. İnşallah, İnşallah uğurlu olar. Bugünkü söhbətimiz də çox yararlı olacaq. Çünki, ümumiyyətlə, həyatımızda nə baş verirsə, hər bir şey biz ürəyimizdən keçirdirik. Sevinç hissi yaşayırıqsa, ürəyimizin sevincini bilmirik kimlə paylaşaq. Bir həyəcan hissi yaşayırıqsa, qorxudan deyirik, vay, ürəyim titrədi. Ürəyimi ürəkdən sevindim, ürəkdən güldüm. Yəni, hər bir şey bizim ürəyimizdən keçir. Bəli, doğru buyurdunuz. Çünki insanı yaşadan da ürəkdir və həyatının sonunu da ürək dayananda, yəni ürəyin dayanması ilə təyin edirik. Yəni, hər şey ürək döyüntüsü ilə başlayıb və ürək dayanması ilə həyat bitir. Elə aforizmdən desək, təbii ki, doğru buyurdunuz, insan bütün duyğularını, hisslərini beyinlə qəbul etsə də, amma ürəklə yaşayır. İstər sevincini, istər kədərini, sevir, kədərlənir. Bütün emosiyalarımız ürəkdən keçir. Hətta hirslənəndə belə ürəkdən hirslənir. Yəni, o da doğrudur. Kimsə demir ki, bu beyindən hirslənir. Ona görə də bütün əziyyət də təbii ki, ürəyə düşür. Hətta yeganə orqandır ki, istirahət etmədən insan ana bətninə düşdüyündən insanın, belə deyək də... Ürəyin başlayır çalışmağa, ürək başlayır, ta ki, son nəfəsinə qədər. Hətta belə deyək də, çox orqanımız yatarkən, istirahət edərkən dincəlirsə də, ürək davamlı işləyir. Ona görə də ürəyin qədrini bilmək lazımdır. Bəli, gözlərdə etməmək lazımdır. Hər halda mərkəzi klinikada çalışırsınız və yetərincə məşhur bir xəstəxanadır mərkəzi klinika. Təbii ki, mərkəzi klinika deyilincə də ölkədə ağla gələn ilk xəstəxana və təbii ki, mərkəzi klinika deyilincə də ilk öncə də ürək mərkəzi. Çünki ölkədə bu işlərin ürəklə əlaqədar olan müasir müayinə, müalicələrin qaynağı
mənbəyi mərkəzi klinikadır və bu gün də ön sırada olaraq bu işləri davam etdiririk. Doğrudur. Madam ki siz də orada çalışırsınız, əslində mən tanışam sizin xəstəxananızla, yəni ailə üzvlərimin çevrəmdə olan insanların şəfası ilə bağlı. Təbii ki, gəlib sizdə qonaq olublar və əslində qalsa xəstəxana deyirik də, amma bir xəstəxana abu havası yoxdur orada, sanki böyük bir oteldir. Yəni, hər bir şəraiti də həqiqətən də yüksək səviyyədə təşkil olunub və biz bugün ürəkdən danışacağıq. Ürəyin işimi xəstəliyindən, eləmi? Bəli, ən çox rast gəlinən dünyada olduğu kimi, təbii ki, bizdə də ən çox rast gəlinən ürək xəstəliyi, ürəyin işimi xəstəliyidir. Mənə çox maraqlıdır, bax, siz illər ərzində çalışırsınız, deyilmi, invaziv kardiolog olaraq. Ən çox böyük şikayətlər tutaq ki, ürəklə hansılardır sizə müraciət olunanlar? Bizə daha çox ürəyin işemik şikayətindən başvuran xəstələrin təbii ki, ən çox vurğuladığı, təbii ki, bu tibbi ədəbiyyatların da qeyd etdiyi ürək ağrısı dediyimiz döş qəfəsində olan ağrılardır. Bir onu dəqiqləşdirək, netləşdirək. Çünki hər ürək ağrı, yəni bugün baxırsan, gənclərimizdə də ürək ağrıları olur. Az yaşlı uşaqlarda da bəzən təbii ki, yaşlılarda olur. O ağrılar olur və böyük insanlarda bizim də olur. Məqsədimiz bəli, birincisi bu ürək ağrılarını differensiasiya etmək, yəni bir fərqləndirmək. Doğrudur. Və ürəklə bağlı olan şikayətlərdirsə, ona uyğun tədbirlər görməkdir. Ən əsas şikayət döş qəfəsində ağrı, sinədə dediyimiz daha çox da amma mərkəz hissəsində, elə mi? Döş qəfəsində, bəli, sinə sümüyünün birləşdiyi yerdə orta nahiyədə olan. Mən onu təxmini göstərim, bax, hesab edin ki, bu mənim ürəyimdir. Qalstuq yeri deyək. Aha, tam bax burada olmalıdır. Aha. Belə deyin, əksər hallarda burada olan yandırıcı, göynədici, sıxıcı, insandan insana fərqli olaraq şikayətlər ola bilər, baskı şəklində ola bilən, bəzən kürəyinə, ağrılar aralıqlarla olurmu, yoxsa uzun müddət davam edir? Kürəyinə, qoluna, bəzən boğazına, alt sənəsinə yayılan və bəzən də sağ qoluna da yayıla bilən ağrılar olur. Təbii ki, ürək xəstələrinin şikayətlərində, əgər bu şikayət ürəklə bağlıdırsa, daha çox fiziki hərəkətlə, hər hansı bir fiziki iş gördükdən sonra ola bilər. Əgər xəstəlik qeyri-stabil mərhələdədirsə, o zaman təbii ki, oturan halda anidən də başlaya bilər. Ona görə biz daha çox, belə deyirik, 40 yaşından yuxarı kişilər və klimaks dövründən sonraki qadınlarda əgər bu cür hallar baş verirsə, təbii ki, onlar mütləq birinci olaraq kardioloqa müraciət etməlidirlər. Amma və lakin o yaş qrupundan 40 yaşdan cavan şəxslərdə də təbii ki, ürək xəstəlikləri çox ciddi şəkildə özünü biruzə verir. Hətta biz belə deyək, yəni çox vaxt infarktların artıq cavan yaşda qəbul edirik. İnfarkt xəstələrini 20 yaşlarda, 25 yaşında, 30 yaşlarda artıq infarktlı xəstələrə çox sıx rastlaşırıq. Çox üzr istəyirəm, Əli adlı izləyicimiz telefon xəttimizdədir. Görək, ürəklə bağlı nə şikayəti var? Buyurun, hər vaxtınız xeyir olsun. Sabahım sizin günortanız xeyir və çərşənbə bayramınız var olsun. Çox sağ olun, sizlə bayram. Doktoru da bayramı təbrik edirəm. Çox sağ olun. Doktor, mənim sizə sualım budur ki, mənim yoldaşım ürəyindən həmsə girilən, deyək ki, sinəm göynüyür, nəvim filan edir. Yəni, o da baxırlar, deyirlər ki, hələ bir şey yoxdur. Amma zad olanda görsən ki, göynər, deyək, əlim qoyub mədəsində yuxarı sinəsən, deyək, buram göynüyür. Həkimə gedib mi? Bəli, gedib, 5 nömrəldə olmuşdur. Aha. Nə olub? Yəni, sonucu nə olub? Həkim nədir? Sonucu ilə dərman yazılır, nə bilim bu ürəyin əlaqada. Mən onun üçün doktora demək istəyirəm ki... Yəni, diagnoz qoyulub mu? Çox üzr istəyirəm. Bəli, diagnoz ki, ürəyində nəmi belə bir parox kimi və... Aha. Təşəkkür edirəm. Xanımınız neçə yaşındadır mənim? Xanımın 66 yaşı var. Şəkəri, təzyiqi varmı? Yox, şəkəri olur, amma normal indir şəkər. Şəkərə qarşı dərman atır. Siafor 500 yatır. Bir də o ürək həkim var. Dərmanların adlarını çəkməyək, əlimən. Yox, çəkməyək, yox. Doktor ilə bilgən şəkəri siafor atanırsa düzəlib şəkər. Çox güzəl. Proqsi bilmək istəyirəm ki, o göynəlçi ürək nələr qədərdir. Deyir, məsələn, əlim qoy ki, buram göynüyür. Skoru gəlir, kardiyoqram eləyəndən sonra bir-iki ilə vurur, deyirlər ki, həyəcanlamısa, yəni nəsə, ondan sonra çox döyür.
Mən təşəkkür edirəm. Sadəcə efirdə qalsın. Bu indi və bundan sonraki danışacaqlarımız yəqin ki, tamaşaçımızın belə deyək də suallarına aydınlıq gətirəcək. Əvvəla onu qeyd edeyim ki, yaş 66, təzyiqi və şəkəri olan bir şəxsdən söhbət gedir. Təbii ki, şəkərli diabetli xəstələrə biz xüsusi olaraq ayrı bir diqqətlə yanaşırıq. Nəyə görə? Çünki artıq bütün dünya şəkərli xəstəni ürək xəstəliyi kimi qəbul etməmizi məsləhət görür ki, bu həqiqətən də belədir. Çünki şəkər xəstəliyi bərabərdir ürək xəstəliyi. Mən indi buradan birbaşa demirəm, mütləq ürək xəstəsidir, ancaq o cür yanaşmaq lazımdır. Və bunun üçün də, çünki şəkər xəstələrində ağrılar çox vaxt ağrı olmur. Şəkər xəstəliyinin xüsusiyyətinə bağlı olaraq o ağrı hissiyatı itir. Və ona görə də insanlarımız çox vaxt bu ürək ağrılarını hiss etmirlər. Bəzən hiss edirlər. Hiss edərkən də artıq belə deyim, çox vaxt gecişmiş formada olur və yaxud da hiss etmirlər, ayaqda infarkt keçirdirlər, gizli infarkt deyirik el arasında və bizə daha çox ürək çatmamazlığı mərhələsində baş vururlar. Ona görə də şəkər xəstələri mütləq və mütləq ciddi yoxlanılmalıdır. Nələr yoxlanılmalıdır? Təbii ki, şikayəti də var, döş qəfəsində müəyyən xarakterli sinəsində ağrılar olur. Əlbəttə ki, bizim birinci vəzifəmiz bu xəstənin ürək yönündən dəyərləndirib riskini təyin etmək və ona görə də şikayətinin ürəklə bağlı olub-olmadığını müəyyənləşdirmək lazımdır. Təbii ki, bizim birinci vəzifəmiz budur. Bunun üçün nə etmək lazımdır? Ən basit, sadə müayinə olan elektrokardiografiyadan başlamaq lazımdır. Ancaq və ancaq bilmək lazımdır ki, elektrokardiografiyanın ürəyin işəmik xəstəliklərinin diaqnostikasındakı yeri müəyyən dərəcədə məhduddur. Nəyə görə? Çox hallarda əgər aşkar bir infarkt və yaxud da böyük bir həcmdə ürək problemi yoxdursa, kardiograma normal görsənə bilər. Mən bəzən bunu xəstələrimə müqayisəli şəkildə belə deyirəm. Düşünün ki, bir maşının motorundan səs gəlir, amma lakin çöldən baxanda maşın vurulmayıb, əzilməyibsə, siz deyə bilməzsiniz ki, bu maşının motoru və yaxud da bu maşın salamatdır. Kardiograma da onun kimi. Kardiograma sadəcə vuruq əzikləri, belə deyəklər, çatları göstərir və yaxud da vurulmuş, əzilmiş yüngül problemləri göstərir, səthi problemləri göstərir, ancaq daxili problemləri göstərmir. Onun üçün də əgər elektrokardiografiyada müəyyən dərəcədə dəyişikliklər var və yaxud da yoxdursa, bunun daha iləri müayinə metodlarına keçmək lazımdır. Nələrdir bunlar? Lazım gələrsə, ekokardiografiyadır. Ürək əzələsinin yığılma qabiliyyətini göstərir. Hansı ki, ürək damarlarının qidalandırdığı ürək əzələsinin hissələrinə bağlı olaraq yığılma problemi yarana bilər. Onun üzərinə stres test dediyimiz fiziki yük sınağından keçirə bilərik ki, bunun da maksimum doğruluq payı 75-80%-ə qədərdir. Bunların nəticəsində əgər bizə kifayət edəcək yetərli məlumat alınmasa, o zaman da artıq ən son qızıl standart dediyimiz müasir müayinə metodu koronar angiografiyanı etmək lazımdır ki, bu xəstədə konkret ürək problemi varmı, onu müəyyən edək. Nə üçün? Çünki təbii bizim birinci məqsədimiz profilaktikadır. Yəni, biz deyə bilmərik ki, get xəstələn, infarkt ol, ondan sonra gəl səni müalicə edək. Bizim məqsədimiz pasientlərdir, yəni o həddə çatdırmaq istəməz. Bizim məqsədimiz birinci xəstəni infarktdan qorumaqdır. Çünki nəyə görə insan əzələsi, miokard əzələsi, ürəyi nə qədər sağlam qalarsa, həyat keyfiyyəti bir o qədər daha yüksək olar və daha uzun ömürlü olar. Oqtay doktor, belə bir statistik məlumat varmı? Ümumiyyətlə, daha çox qadınlar risk faktoru daşıyır bu belə deyək də, ürəyin işimi xəstəklərinə, yoxsa kişilər. Çünki belə bir deyim var ki, qadınlar daha rahat keçirdir. Yəni, risk faktoru o qədər də çox yüksək deyil. Çünki bəzən ağlayırlar, streslərini içlərinə saxlamırlar. Yəni, bu fikir ümumiyyətlə nə qədər doğrudur? Müəyyən mənada sadəcə olaraq bu, belə deyim də, klimaksa girməmiş, klimaks dövrünə qədəm basmamış xanımlar üçün keçərlidir. Əgər bir xanım klimaksa giribsə,
artıq o saat klimaksdan sonra kişilərlə təəssüf ki, bəli, kişilərlə eyni dərəcədə risk altına girirlər. Yəni kişilər necə xəstələnirsə, qadınlar da onu o cür artıq ürək xəstəsi risk qrupuna aid olunurlar. İslam adlı tamaşaçımız telefon xəttimizdədir. Hər vaxtınız xeyir olsun. Xoş gəldiniz. Salam əleykum. Xoş gəldiniz. Buyurun. Həkimə sualım var. Mən 2 dəfə infarkt keçmişəm bir il ərzində. Keçmiş olsun. 42 yaşım var. Hə, Allah şifa versin. Çox sağ ol. Sadəcə olaraq məndə tənginəfəslik qutarmır. Dərmanlarımı atıram vaxtı-vaxtında. Tənginəfəslik qutarmır. Yəni pilləkanı qalxanda, düşəndə tənginəfəslik hiss edirəm. Bir də üzr istəyirəm. Mənim sol ayağım elə bir damar yığılır. Necə onu hiss eləyirsiniz ki, yığılır? Yəni, atıram, şey, boşa gedir hərdən. Atanda ayağım boşa gedir. Üzr istəyirəm, İslam bəy, siqaret çəkirsinizmi? Əvvəl kimi yox, az. Şəkəriniz, təzyiqiniz, qanda xolesteriniz, bunları yoxlatmışsınızmı? Bəli, yoxlatdırmışam. Şəkəriniz varmı? Yox, şəkər yoxdur. Dərmanlarınızı düzənli, davamlı, müntəzəm içirsinizmi? Bəli, vaxtında da hər gün. Bir də, iki dəfə deyirsiniz, infarkt keçirmişsiniz. Koronar angiografiya olunmuşsunuzmu? Yox, ona olmamışam. Olunmamışsınız. Təşəkkür edirəm. Mən indi bizim tamaşaçımız... Bir də üzr istəyirəm, həkim. Bəli. Bir də mənim bu iki gündə, mənim baş gicərləməm baş verib. Bilmirəm nədəndir. Dururam, elə bir ev başıma fırlanır. Təşəkkür edirəm. Aydın, sadəcə yox dedik, indi biz verəcəyimiz məsləhət hər halda sizə faydalı olar. Az öncə də qeyd etdim. Yəni, biz pasiyentimiz təəssüf ki, 2 dəfə infarkt keçirdib. Çox-çox təəssüf ki, buna baxmayaraq... Çox gənc yaşdır, yəni cavan. Bəli, buna baxmayaraq siqareti davam edir, siqaret çəkir. Bir ilk növbədə, belə deyək, ürək xəstəliyinin risk faktorlarını kontrol altına almaq lazımdır. Və ən başlıcası da gənc yaşda, əgər 2 dəfə infarktdan sonra hələ də siqaret çəkilməyə davam edirsə, burada biraz düşünmək lazımdır. Bir mənalı şəkildə siqaret çəkilməsinə imtina etmək lazımdır. İkinci məsələ, pasiyyətimiz 2 dəfə infarkt keçirsə belə, tam müayinə olunmayıb. Yəni, artıq dünyada bir dəfədən sonraki infarkt keçirən bütün xəstələr koronar angiografiya müayinəsi olunmalıdır. Ki, bizim tamaşaçı 2 dəfə infarkt keçirdib, ancaq tam yoxlanılmayıb. Çox böyük ehtimal ki, infarktına bağlı ürəyində müəyyən problemlər sözsüz ki, yaranıb. Və bunun da, belə deyək, və hal-hazırda da şikayətləri çox aktivdir. Çünki bu şikayətlər bu cür qalarsa, keçidə daha da artacaq. Daha da artıb. Bəlkə damar tıxanıqlığı var və yaxud da ki... Vardır muhtəvələn və ona bağlı da ürək zəif olduğu üçün də bu cür şikayətləri yaranır. Və belə deyim, bizim birinci məqsədimiz, az öncə də qeyd etdim, profilaktikadırsa, artıq ikinci məqsədimiz bu cür hallarda artıq xəstəliyin müalicəsidir. Yəni, bir var insanları xəstələməməyin qarşısını almaq, ikinci də artıq xəstələnmişə insana necə kömək edək ki, bu... Rahat yaşasın, sağlam yaşasın. Oktay doktor, çox razıyam sizin dediklərinizə, amma bu halda hər halda pasiyenti yönəltmək lazımdır ki, bu müayinə üsulu sənə vacibdir. Onun üçün də pasiyentə hal-hazırda bir mənalı şəkildə, bundan sonra da rahat yaşamaq, çünki 42 yaş çox cavan yaşdır, bundan sonra rahat, keyfiyyətli yaşamaq, həyat fəaliyyətini daha keyfiyyətli davam etdirmək istəyirsə ki, 42 yaş ailə başçısı, əmək fəaliyyəti, əmək qabiliyyəti və bu işləri rahat görə bilmək, rahat yaşamaq istəyirsə, mütləq koronar angiografiya olunmalıdır və siqareti təcrizməlidir. Yəni, belə deyim ki, biraz da pulunu boş yerə siqaretə təcrizməlidir. Əsas önəmli əlbəttə ki, can sağlığıdır. Bəli, biraz da sağlığına qiymət versin. Oktay Musayev bugün bizimlə bərabərdir. İnvaziv kardioloq mərkəzi klinikada çalışır dəyərli izləyicilərimiz. Biz bugün ürəyimizdən danışırıq. Sağ olsun, bugün proqramımıza qatıldı və ürəyimizlə bağlı önəmli bilgiləri bizə ötürür. Suallarınız olarsa, bizə zəng eləyə bilərsiniz. Yeri gəlmişkən, mərkəzi klinikanda əlaqə nömrəsini gördünüz, ünvanını hər halda bilirsiniz, çünki illərdir xalqımıza xidmət edən bir mərkəzdir.
və həqiqətən də peşəkarların bir ünvana toplandığı bir yerdir. Hər birinizə ilk növbədə can sağlığı arzulayıram, amma istənilən halda əgər hər hansı bir şikayətimiz varsa, biz zamanında onu həll etməliyik və ən önəmlisi isə doğru həkimi seçməliyik. Onlardan biri bugün bizimlə bərabərdir. Ürəyimizi necə qoruyaq, hansı hallarda təcili olaraq həkimə getməliyik və hansı müasir müayənə üsulları tətbiq olunur, bunlar haqqında da danışırıq. Yeri gəlmişkinə danışaq. Bəli. Tutaq ki, bir pasiyent şikayəti ilə gəldi, sizə müraciət etdi. Bugün əmin edirəm siz, indi bizi izləyən tamaşaçıların hər birisi, əgər biz ürəkdən danışırıqsa və onun şikayətlərindən, simptomlarından danışırıqsa, azacıq da olsa həmin simptomları özlərinə hiss edir ki, az deyil. Bəzi əsəbləşdiyimiz hallarda ürəyimiz də ağrıyır, kürək nahiyəsinə də vurur, qolumuz da keyir, amma bu o demək deyil ki, siz ürək xəstəsisiniz. Və bu anamizdən topladıqdan olaraq, sonra, bəli, buyurun. Sadəcə olaraq, bu, yəni belə deyim də, sağlamlığımıza laqeyd yanaşmamaq lazımdır. Və əgər hər hansı bir problem, şikayət varsa, döş qəfəsində, qol, sinəmizdə, hirslənəndə, hərəkət edəndə, bu ağrı şəklində də ola bilər, döyüntü şəklində, təngi nəfəsli şəklində də ola bilər. Sadəcə olaraq, bu mütləq yoxlanılmalıdır. Çünki sadəcə yoxlanmadan səndə heç bir şey yoxdur. Və yaxud da sən ciddi ağır xəstəsən demək, bu qeyri-düzgün bir yanaşmadır və məsələnin çıxış yolu deyil. Mm-hmm. Çünki bir insana konkret xəstəliyi və yaxud da xəstə olmadığı barədə konkret fikir söyləmək lazımdır ki, bu insan rahat yaşasın. Amma yoxsa şikayət də gəlirlərsə, Oktay doktor, təbii ki, həkimin vəzifəsi də, həkimin vəzifəsidir, o şikayətlərinə qulaq asaraq. Və exqramanı izlədikdən sonra, yəni ciddi bir şey görmədikdən sonra, hər səndə bir şey yoxdur deyə bilər. Deyə də bilər və yaxud da əgər şübhələnirsə, daha ileri üstün müayinə metodlarına da keçə bilər. Təbii ki, burada elektrokardiografiyadan sonra exokardiografiyadır, stres testdir və son nöqtə qızıl standart koronar angiografiyadır ki, bunun nəticəsinə görə damar probleminin, ürəyində işemiyanın, xalq dində desək, işemiyanın olub-olmadığını müəyyən edib və ona görə tədbirlər alına bilər. Burada mən bir nöqtəni də qeyd edim. Koronar angiografiya sadəcə işemiya var, yoxdur, damar tutulması var, yoxdur deyil. O məqsədlə, təbii ki, birincili bir istifadə sahəsi odursa, əsas istifadə sahəsi müalicə xarakterli, müalicə xarakterlidir. Bu da nədir? İnfarkt xəstələrində təcili olaraq koronar angiografiya müayinəsini biz edirik və bu infarktın ilk saatlarında həmən edilərsə və o tutulu damar tam olaraq açılıb, stent qoyulub açılarsa, bu cür xəstələrdə biz maksimum nəticə əldə edirik. Nədir bu maksimum nəticə? Bu xəstələr demək olar ki, infarkt keçirmirlər. Yəni, infarktdan tamamən geri qaytarılırlar. Azad olunur. Azad olunur. Bəli, nə elektrokardiografiyada, nə exokardiografiyada ürəkdə çat olduğunu, belə deyək, yəni ürək zəifliyinin olduğunu göstərən heç bir əlamət qalmır. Və bu xəstələr sanki heç infarkt keçirməmiş kimi biz qəbul edirik və həyatlarına da eyni ilə sağlam şəkildə davam edirlər. Ona görə də əgər bizim angiografiyanın sadəcə diaqnostik məqsədlə bəzi xəstələrdə problem var mı, yox mu deyə ediriksə, ikinci ən böyük sahəmiz də infarktlı xəstələrə anında koronar angiografiyanı edərək ki, bu bizim mərkəz 7 gün 24 saat bu müayinəni edən 7 bir 7 gün və 24 saat davamlı olaraq bu müayinəni edən bir mərkəz olduğu üçün əgər bir xəstəyə təcili yardım infarkt diaqnozu qoyub və yaxud da hər hansı bir infarkt əlamətləri görsənib həmin şəxsə infarkt diaqnozu qoyulubsa, mütləq və mütləq mənim məsləhətim evdə və yaxud da sistemlərlə müalicənin belə deyək, bir faydası yoxdur. Ən faydalı şey xəstəyə təcili koronar angiografiya müayinəsi etmək və tutulan damar hansı damardırsa, o damarı stent qoyaraq açmaqla xəstənin infarkt olmasının qarşısını almaq. Yəni, bir var ki, xəstə infarkt keçirir, sadəcə onun müalicədəki infarkt otursun, ürəyində problem yaratsın. Amma onun qarşısını almaq qədər daha faydalı bir müalicə metodu hal-hazırda dünyada yoxdur. Və bütün dünyada bunu qızıl standart, hər halda qızıl standart şəklində bəli, tətbiq edir. Və biraz öncə də dəyərli izləyicilərimizdən biri söylədi ki, bir il ərzində iki dəfə infarkt keçirdim. Hər halda bu böyük bir riskdir. Təbii ki, o xəstə... Və burada artıq mənə gəlir ki, onu yönəltməli idilər ki, bəli, bəli. Bu müayinə üsuluna mütləq şərtdir ki, keçsin. Keçsin və dəqiq problemi müəyyənləşdirilsin, neçə damar tutulub və
Ən əsası da müəyyənləşdirməklə kifayətlənməyib və bu xəstəyə nə etmək olar ki, o rahat yaşasın. Dediyim kimi, bu təngənəfəsli şikayəti keçsin, o baş gicəllənmə şikayəti keçsin və digər o ayağındakı o hansı ki damar problemləri olan damara bağlı şikayətlərdir. Onlar keçsin ki, bu adam 42 yaşında rahat yaşasın. Əlbəttə. Oktar doktor, çoxları düşünürlər ki, əgər tutaq ki, bu müayinədən keçdikdən sonra və ürəyə stent yerləşdirdikdən sonra artıq tamamilə sağalırlar və həyatlarını davam etdirirlər. İstərsə zərərli vərdişlərini də davam etdirirlər, həyat tərzlərini də dəyişmirlər. Ümumiyyətlə, nə kimi pratik, tamam, belə deyək də, həmin daralmış damar genişlənir və qan dövranı bərpa olunur. Ürəyin qan dövranı bərpa olunur. Pasiyent o vəziyyətdən çıxdı. Sonrakı həyatı necə olmalıdır? Nə etməlidir? Nələrə diqqət etməlidir? Əslində, sonrakı həyatında elə də ciddi bir, qorxulu bir problem yoxdur. Nə mənada? Yəni, insanların sadəcə o şeyləri, belə deyim də, sağlam həyat tərzini yaşamalıdırlar ondan sonra. Bunu əslində hər kəsə şamil etmək olar. Hər kəs olmalıdır. Etməli olduqları ən önəmli şey sağlam həyat tərzi yaşamaqdır. Yəni, sağlam həyat tərzi nədir? Doğru düzgün qidalanmaq. Siqaret çəkmək lazım deyil. Siqaretdən tamamən imtina edilməlidir. Ən başlıcası mənim üçün belə deyək də, bir həkim kimi siqaretdir. Çünki bir insan əgər siqaret çəkməyə davam edirsə, ona dünyadakı hər nə ən üstün şeyləri, metodları, müalicələri etsəm belə, o insanın özünə etdiyi zərər qədər başqa bir zərəri yoxdur. Çox razıyam. Gülə xanım telefon xəttimizdədir, özür istəyirəm. Oğlu ilə bağlı sual olacaq. Buyurun, hər vaxtınız xeyir olsun. Alo. Xoş gəldiniz Gülə xanım, buyurun. Salam. Sağ olun. Çox həyəcanlıyam, özür istəyirəm. Həkimə sualım var. Buyurun. Deməli, oğlumun 33 yaşı var. 33 yaşı var, aha. Televizorunuzun səsini tamamilə alın və biraz ucadan danışın ki, biz sizə aydın eşitək. Hə, bu deyil. O qədər həyəcanlıyam, Biz sizi eşitmirik, xanım. Biraz aydın və biraz ucadan danışın ki, sizin şikayətlərinizi işitə bilək. Kürək hissələrində ağrıları olurdu, vuruldu sinə hissəsinə. Aha. Həkimə müraciət elədik, test elədilər, orada problem çıxdı. Sonra getirdik həkimə, orada anzi elədilər. Anzıda dedilər ki, 70-75% 2 dənə damarında sinma var. Və bizə siz, nədə o, siz doymağı məsləhət verdilər. Amma bundan sonra bizdə sizə yarandığını görə bir çox həkimlərin müraciət elədik Azərbaycanda. Dedilər ki, 70-75% deyil, sadəcə 50%-dən aşağıdır ürək tıxanması. Necə məsləhət görür həkim? İhtiyac var mı o stenti qoymağa, o situasiyada? İndi bizə həkim müalicəyə gedir, bir ayda o müalicəni keçirik. Bir məsləhət versin həkim, xahiş edirəm. Çox sağ olun. Aydın oldu mu Aydın sizə? Aydın sual. Təşəkkür edirəm tamaşaçılarımıza sualına. Belə deyim, konkret bu faktdır. Hər hansı bir xəstə ilə əlaqədar konkret bir faktda qərar vermək üçün mütləq belə deyək də, sözlü yox. O sənədlərə baxmaq lazımdır. Çox əgər istəyərlərsə angiografiya müayinəsinin nəticələrini gətirə bilərlər. Biz də öz məsləhətimizi verək. Təbii ki, burada məsələ faiz məsələsi deyil. Faiz məsələ stent qoyulsun, qoyulmasın deyil. Məsələ burada 33 yaşında, əgər yenə də bir cavan insanda problem varsa, bunun risk faktorlarını qaydaya salmaq lazımdır. Ən əsası siqaretdir, qanda xolesterindir, oturaq həyat tərzindən uzaq durmalıdır, qidalanması ki, çox ciddi şəkildə qidalanmasına, belə deyək də, bayaq da söhbət yarım qaldı, sağlam həyat tərzinə keçməlidir bu insan. Nədir sağlam həyat tərzi? Siqareti tərk etməlidir. Yağlı qidalardan, xüsusən də heyvani qatı yağlı qidalardan uzaq durmalıdır. Yeməklər daha çox bitki yağında bişirilməlidir. Çox yeməməlidir. Daha çox təbii qidalarla qidalanılmalıdır. Aktiv həyat tərzi keçirilməlidir. Heç olmasa gündə ən az 3 km piyada, əgər idman eləmək şəraiti yoxsa 3 km piyada gəzməlidir. Ondan sonra şəkəri təzyiqi varsa, onlar ciddi nəzarət altında alınmalıdır.
Təbii ki, 33 yaşında əgər bir problem rastlanıbsa, burada artıq irsiyyət faktorunun olub-olmadığını da araşdırmaq lazımdır ki, nəsildə başqa kimlərdə bu cür xəstəliklər olub, nəsildə ani qəflətən rəhmətə gedən, ürəkdən infarkt keçirən varsa, bu cür hallar varsa, təbii ki, bu şəxslər daha ciddi nəzarət olmalıdır. Məncə, bizim mənim xanıma məsləhətim birinci, daha çox bunların yönəlsinlər, nəinki stent qoyulsun, qoyulmasın. Onlar tamamən, belə deyək, həkimin verə biləcəyi individual qərardır ki, hansı ki sənədlərinə, müayinələrinə baxıb konkret. Əlbəttə. Bir insan həyat haqqında, belə deyim də, bir insan bizdə daha çox məsələyə biraz daha çox qeyri-ciddi yanaşma çox yayğın olduğu üçün. Yəni, siz nə məsləhət görürsünüz? Bir insan haqqında qərar vermək qədər məsuliyyətli bir şey yoxdur, iş yoxdur. Ona görə də telefonla siz mənə nə məsləhət verərsiniz? Yəni, bu biraz... Əlbəttə, yəni əslində qalsa çox doğru vurguladınız. Yəni, əslində bilirsiniz necə, bizim izləyicilərimizin çox böyük bir kütlə bizi izləyir, bütün Azərbaycan izləyir və bütün bölgələrdən, ucqar rayonlardan belə zəng edirlər. Və əslində qalsa bir inam hissi yaradıb artıq bu proqramı bizim izləyicilərimizdə. Çünki bura gələn həkimlər həqiqətən də peşəkar, öz işlərini bilən həkimlərdir və yəni biz də özümüzü onların yerinə qoymalıyıq. Çünki insan izlədiyi halda və o öz problemini belə deyək də, çözüldüyü halda düşünür ki, bəlkə mən də zəng etsəm, oradan bir xoş bir söz eşidəcəm ki, onun arxası ilə gəlim. Və məhz buna görə doğrudan da Oxtay doktor çox doğru vurguladı. Bir pasiyenti dəqiq diaqnoz qoyulmaq üçün, Gülə xanım, yəni onun belə deyək də, xəstəliyi haqqında geniş bir məlumat olmalıdır. Bugünə qədər getdiyiniz tip ocaqlarından və yaxud da ki, xəstəxanalardan əldə etdiyiniz anamnezlərdir, analizlərdir, görüntülərdir, onları toplamalıdır. Bir daha pasiyentin özü ilə geniş bir anamnez toplamalıdır ki, ona uyğun artıq bir taktikanı yürütsün. Burada çox özür istəyirəm. Şəkidən Rüstəm müəllim telefon xəttindədir. Şəkinin Cəyri kəndindən. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir xanım. Buyurun, eşidirik siz şikayətiniz nədir? Doktora sualım var. Buyurun. Buyurun. Mən 3 il bundan qabaq anjı olmuşdum. Mərkəz klinikada 2013-cü ildə. İndi həm ürəklərimdə ağır olur, müalicə gedirib saha hazırda. Arxa damarımda tutulma var deyirsin, nəzik damar deyirlər. Bəli. İndi mən nətər edim, müalicə hələ gedir. Deyirlər, anjı hələ olunmaq olmaz, gözləməlisən. Bir 20 gündür, 2 ayda müalicə götürürəm. İndi təngi nəfəsi var, ürəyimdə ağrılar var, dərmanlarımızı qutarır. Sigaret çəkirsin, müəllim? Yox, çəkmirəm, yox. Bu dərmanlarınızı müntəzəm qəbul edirsinizmi? Bəli, bəli, bəli. Dərmanları da müntəzəm qəbul edirsiniz. Təşəkkür edirəm. Çox sağ ol. Belə deyim. Qısa aradan sonra daha ətraflı məlumatı deyəcəyik, odur ki, diqqətiniz bizdə olsun. ...2001-ci ildən etibarən qayğı ilə xidmətinizdə olan mərkəzi klinika ən müasir tibbi cihazlarla təchiz edilmiş əməliyyatxanaları, laboratoriyası, diagnostik avadanlıqları, müasir və komfortlu xəstə otaqları ilə sağlamlıqda inamın ünvanıdır. Mərkəzi klinika sizin sağlamlığınızın qayğısına qalmaqda böyük məmnunluq duyur. Sağlamlığınız sizin üçün dəyərlidirsə, onu bizə əmanət edin. Telefon 012-105 Belə dəyərli izləyicilərimiz, Mərkəzi Klinikanın invaziv kardioloqu Oqtay Musayev bugün bizimlə bərabərdir. Ürəyimizdən danışırıq, suallarınız olarsa yenə də bizə əlaqə saxlaya bilərsiniz. Biraz öncə Bəli, izləyicimizin Rüstəm əlimin sualına cavab verim. 2013-cü ildə angiografiya olunub, təkrar şikayətləri var. Bu tamamən, yenə dediyim kimi, xəstəyə verilə biləcək individual qərardır. Bəzən biz olur xəstənə angiografiyanın nəticəsinə görə və yaxud da sonraki yarana bilən şikayətlərinə görə, digər müayinə nəticələrinə görə exokardiografiyasına, elektrokardiografiyasının hal-hazırdakı son nəticələrinə görə təbii ki, biz xəstəyə təkrar angiografiya məsləhət görə bilirik. Təbii ki, bu bir müayinə metodudur, müayinə üsuludur.
Elə bir anlayış yoxdur, elə bir qərar qaydamız yoxdur ki, bu adam bir dəfə angiografiya olunubsa, artıq ona ikinci bir angiografiyanı etmək olmaz və yaxud da ikinci bir angiografiyanı etmək. Tamamən, yenə dediyim kimi, individual xəstənin vəziyyətinə görə, bəli, həkim şeyinə görə, həkimin müayinələrinin nəticəsinə görə verə biləcəyi bir qərardır. Əgər problemləri dərman müalicəsi ilə keçmirsə, şikayətləri davam edirsə, təbii ki, təkrar angiografiya oluna bilər ki, problem daha da dəqiq müəyyənləşdirilsin və ona uyğun daha konkret müalicə alsın. Təşəkkürümü bildirirəm və sonuncu zəngimizi də qoşaq. Xaçmazdan Qalib bəydir. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Xoş gəldiniz. Buyurun, şikayətiniz nədir? Mən keçən il sentyabr ayında əməliyyat olmuşam. Keçmiş olsun. Aha, stent qoyulub mənə, şah damar tutulmasıdır. İndi bu dərmanlar müalicə edirəm, axı göynəmələr var ürəkdə. Göynəmələr var? Aha. Aha. Az-az göynəmələr olacaq. Yəni ki, mənə stent, ürək stent qoyulub, böyrək stent qoyulub, 7-liydir. Şah damarı 7, damarlar geniş. Damarınız daha geniş olub, bəli. Bəli, bəli. Belə deyim, dərmanlarınızı müntəzəm qəbul edirsinizmi? Bəli, bəli, hər səhər, axşam, günorta üçün. Davamlı, belə deyək ki, ürək həkiminizin müayinəsindən keçirsinizmi, yəni kontrola gedirsinizmi? Bəli, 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 bu ayda gedməliyə mələ. Təbii ki, bu ağrılarınız daha çox istirahətdə olur, yoxsa gəzərkən olur o sinədəki yanmalar? Oturarkən. Bəs, belə deyim, bu stent qoyulmamışdan qabaqçı şikayətlərinizdən varmı? Gəzəndə çox yandırıldı sinən. Yandırıldı. İndi artıq o şikayətləriniz varmı? Yox, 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 onlar yoxdur. Onlar yoxdur. Sinədə yoxdur. Yəni, belə deyək də, bu sizin stent qoyulmamışdan qabaqçı şikayətləriniz demək olar ki, yoxdur. Bu da demək ki, yoxdur, yox, onlar yoxdur. Məntiqlə bu, onu demək əsas verir ki, belə deyək də, bu stent öz işini görüb və görür. Yəni, təkrar... Ola bilər, başqa təkrarı, başqa bir problemin nəticəsində yenə başlamaq. Yəni, ola bilər və yaxud da başqa bir... Bəzən biz xəstə, ürək xəstələrinə çox rastlaşırıq. Digər orqanlarına, təbii ki, mən həmişə xəstələrimə onu deyirəm. Siz o demək deyil ki, artıq bundan sonra sizdə nə problemi olsa ancaq ürəyinizdə olacaq. Və yaxud da bütün problemləriniz hamısı ürəkdəndir. İnsan yaşayır, yaşadıqca, bəli, yaşad olduqca bunun digər orqanlarında da problem yaranır. Bəzən hətta bizə o qədər, belə deyək də, stent qoyduğum xəstələrdə müraciət olur. Tamamən qeyri-ürək mənşəli, heç ürəyə yaxın nahiyyən, belə deyək, orqanın xəstəliyi də deyil. Tamamən göz, nə bilim, bağırsaq problemi, yəni, müraciət edirlər və təbii ki, insanlar biraz bizə güvənirlər, bizə inanırlar ki, və belə deyək, bizi də hər şeyi bilən kimi qəbul edirlər. Amma müayənə nəticəsində bəlli olur ki, problem bağırsaqlarındadır. Amma oxtay, doktor, çox yaxşı bir məsələyə toxundur. Problem sidik yollarındadır və yaxud da problem oynağındadır, əzələsindədir, ya qan azlığındadır. Təbii ki, biz həkim olaraq biz bunların hamısına baxırıq və ona görə də xəstəyə düzgün yönləndirməmizi eləyirik. Ən önəmli məqam da məhz budur. Çünki biz nə bilərik ki, tutaq ki, ürək, belə deyək də, problemi daşıyan bir insan daim kardiologla təmasda olur, ünsiyyətdə olur və ola bilsin ki, başqa bir şikayətin nəticəsində, amma ağrı ürək nahiyyəsində olduğu üçün inandığı, güvəndiyi insansız olduğu üçün. Təbii ki, burada da doğru, düzgün həqiqət də var. Çünki ilk öncə ürəkdə problemin olub-olmadığını müəyyənləşdirdikdən sonra digər problemləri insan araşdırarkən, həkimlər araşdırarkən daha rahat olurlar. Çünki ürəkdə problem ola-ola nəyisə araşdırmaq təbii ki, həm risklidir, həm də daha çətin olur. Ona görə mənim tamaşaçıya cavabım da olar ki, yəni, bu problem ola bilsin ki, ürəklə bağlıdır, ehtimal azdır, amma ola da bilər və ehtimal daha çoxdur ki, qeyri-ürək mənşəli olsun. Onun üçün də istərsə bizə və yaxud da istərsə də öz həkimlə müraciət etsin. Mən inanıram ki, lazım olan müayinələr aparılaraq, xəstəmizin bu şikayətlərinə cavab verilə bilər. Yəni, şikayətlərinin səbəbi aşkarlanıb, ona uyğun
müalicəsi, müayinəsi aparıla bilər yəni. Çox doğru vurğuladınız. Bugün bizimlə invaziv kardioloq Oqtay Musayevdir. Mərkəzi klinikada çalışır dəyərli izləyicilərimiz. Biz bugün ürəkdən danışırıq. Təbii ki, çox istərdik ki, hər kəs sağlam olsun və sadəcə olaraq kardioloqlara vaxt aşırı belə ürəyimizin profilaktik yoxlaması üçün gedib müraciət edəyək. Amma yenə də bir problem varsa, əsas doğru ünvana getməkdir və doğru həkimi seçməkdir. Mən elə gəlir ki, bugün hər bir Azərbaycan ailəsinin öz ailə həkimi olmalıdır ki, o da bizə yardım etsin doğru ünvana getməsi üçün, ən azı yönətməsi üçün. Çünki çox təəssüflər ki, biz ən son halda gedib həkimlərə müraciət edirik. Çox təəssüf ki, bu qədər ürəkdən şikayətlərimiz də olur, çox ciddi problemlər də olur. Sonradan insult keçirilən insanlar, nə bilim, ürəkdə çat yaranan insanlar, infarkt keçmiş insanlar. Bizim ən çox qarşılaşdığımız problemdə xəstələrimizin bizə gec mərhələlərdə müraciət etmələridir. Bəlkə də bilirsiniz nə üçündür, doktor? Bəlkə də o zamanda insan təlaş içində olur və ola bilsin ki, təlaşdan unudur, necə getsin, hansı həkimə getsin və çox təəssüf ki, onu da qeyd etmək istəyirəm ki, bəzən çox yanlış bir ünvana gedirik və çox yanlış diaqnoz qoyulur, yanlış müalicələr olur və burada vaxt etkisi olur. Burada təbii ki, pasientlərə yanayım hər zaman mən, çünki hər birimiz istəyirik ki, həyatımız boyu sağlam yaşayaq və ən xüsusda söhbət ürəyimizdən gedirsə. Dəyərli izləyicilərimiz, bugün sizə çox dəyərli bir həkimi təqdim edirik. Mərkəzi klinikada invaziv kardioloq olaraq çalışır. Təbii ki, sizin şikayətlərinizin nəticəsində burada bir rəy, konkret bir diaqnoz qoymaq çox çətindir. Düşünün, telefon vasitəsilə bir dostunuzla danışırsınız və şikayətlərinizi deyirsiniz. Təbii ki, insanın ağlına, yəni bildiyi halda müəyyən bir qərar verə bilər, amma tam dəqiq qərar vermək üçün mütləq müayinədən keçməlidir, izlənilməlidir. Ona görə vaxtınız varsa tanıdığınız, bildiyiniz. Amma madam ki, həmin insanlar bizə zəng edirlərsə, demək ki, o insanların ya müalicəsindən məmnun deyirlər, ya belə deyək də, məlumatları kifayət qədər deyil ki, məlumat toplamaq istəyir ki, bu da sizin haqqınızdır. Bizim başlıca amalımız odur ki, sizi doğru ünvana yönəldək. Məhz bu proqramda sırf marifləndirici xarakter daşıyır. Burada reklam önəmli deyil, çünki biz də vicdanımızla çalışırıq. Bəli, mən hər zaman ki, mətbuat və yaxud da beni verilişlər zamanı ilk öncə onu qeyd edirəm ki, bizim ilkin vəzifəmiz tibbi marifləndirmə və profilaktikadır. Yəni, insanlarımız bilmədilər ki, ürək xəstəliyinin şikayətləri necə olur ki, vaxtında şərt deyil bizə müraciət etsinlər, mənə müraciət etsinlər, vaxtında müraciət etsinlər ki, ağırlaşmalar olmadan daha müalicə asan da olur, daha yaxşı nəticə əldə olunur. İkincisi, ürək xəstəliklərinin problemlərini yaradan nədir, nədən yaranır, risk faktorları nədir, bunları anlatmaq və qorunma yolları ki, necə eləyək ki, xəstələnməyək, sağlam qalaq. Yəni gəlmiş ki, necə edək ki, xəstələnməyək və sağlam qalaq? Təbii ki, bunun ən sadə yolu sağlam həyat tərzidir. Doğrudur. Sigaret xüsusən də get-gedə bu daha çox yayğınlaşır, belə deyim, yayılır. Çox təəssüf. Daha erkən yaşlarda, cavan yaşlarda, uşaq yaşlarından başlanılır. Təbii ki, bunlar da öz fəsadlarını artıq cavan yaşlarda da göstərməyə başlayırlar. Təbii ki, dövrümüzün bəlası oturaq həyat tərzi, ofis işi, belə deyək. Doğrudur, pasiv həyat tərzi. Pasiv həyat tərzi. Stres təbii ki, bunun ayrıca olmazsa olmazıdır. Yağlı qidalanma, təbii ki, klasik bizim milli mətbəximiz, yağlı mətbəximiz. Bu biraz daha çətin problemdir. Çox maraqlıdır ki, bax siz bayaq yağa toxundunuz, dediniz ki, heyvani mənşəli yağlar təbii ki, ziyanlıdır. Daha çox həfif yağlardan istifadə etməliyik. Amma bu yağlarda mən Rusiyanın tibbi proqramlarını izləyərkən orada bir test etmişdilər və həkimin söylədiyinə görə, yəni biz normalda kərə yağından istifadə edirik, amma ərinmiş kərə yağın xeyirli olduğunu da vurğuladılar. Təbii ki, mən bunu hər zaman vurğulayıram. Kərə yağ istifadə olunmalıdır, xüsusən də uşaqlarda. Böyüyənə qədər, böyümə miqdarına qədər bütün uşaqlarda yəni kərə yağı istifadə olunmalıdır. Yəni, uşaqlara kərə yağı, bu dediklərimiz, bu deyəndə bu yağ dietası uşaqlara şamil edilməməlidir. Onu xüsusilə vurğulayın. Doktor, çox insanlar, yəqin ki, bu fikirlə siz də eşitmişsiniz, yəni rastlaşmışsınız. Uzun illər boyu tutaq ki, bizim ulu babalarımız, əcdadlarımız tutaq ki, bu yağlardan istifadə ediblər. Təbii ki, o zaman daha təbii idi, orqanik idi. Günümüzdə bugün nə qədər təmizdir həmin yağlar, onu da deyə bilmərəm. Amma daim məhz kərə yağından istifadə ediblər. Tamamilə haqlısınız. Amma və lakin bir şey deyim ki, əgər
bir şeyi müqayisə edəndə onu tam müqayisə etmək lazımdır. Əgər bizim ulu babalarımız tamamilə kərəyağdan istifadə edirdisə, bizim ulu babalarımız bizim qədər oturmurdu. Çox razıyam sizinlə. Yəni bizim ulu babalarımız bizim qədər daim hərəkətli idilər. Bəli, hərəkətləndi. Bu qədər havası təmiz, yaşam tərzi sağlam. Bu qədər stres yaşamırdılar. Bu qədər belə deyim, informasiya, beyin yorğunluğu bu qədər şey olmurdu. Onlar gündə hər hansı deyətdi, dünyada baş verən hər hansı bir hadisə ən yaxşı halda 3 gün sonra, 5 gün sonra eşidirdilər və yaxud da bu qədər hadisə baş vermirdi. Hansı ki, biz bu gün ərzində bu qədər informasiya alırıq. Ona görə əgər ulu babalarımıza oxşamaq istəyiriksə, tamamən onlar kimi yaşamalıyıq və yaxud da müasir dövrün, belə deyək də... Amma ən azı özümüzü qorumalıyıq. Qorumaz, hal-hazırdakı dövrün şərtlərinə görə uyğun hərəkət etməliyik. Yəni, bir əsr bundan qabaqçı nəticəni istəyiriksə, o zaman, belə deyək, hal-hazırda. Ən azından bizim ulu babalarımız, mən inanmıram ki, gündə 5 kilometrdən az yeriyən olaydı. Doğrudur. O vaxt maşın yox idi. Hamı hərəkət edirdi, at belində çapırdı. Ekologiya təmiz idi bu qədər ziyanlıdır. Və o yediyini də yandırırdı, belə deyək də, əridirdi. Biz isə yəni, əridə biləcəyimiz qədər, yəni burada disbalansı qorumaq lazımdır. Yəni, hərəkət eləyə biləcəyimiz qədər yeməliyik. Yəni, gündə əgər biz evdən maşından, evdən işə bir 500 metr belə hərəkət etmiriksə, o zaman... Hansı sağlamlıqdan danışmaq olar, doğrudur. Hansı belə deyək də cürətlə kərəyağı yeyirsən. O da doğrudur. Çox doğruğu söylədiniz. Dəyərli izləyicilərimiz, mən sizə bir daha nəzərinizi çatdırım ki, proqramımıza Mərkəzi Klinikanın dəstəyi ilə baxırsınız. 2001-ci ildən etibarən qayğı ilə xidmətinizdə olan Mərkəzi Klinika ən müasir tibbi cihazlarla təchiz edilmiş əməliyyatxanaları, laboratoriyası, diaqnostik avadanlıqları, müasir və komfortlu xəstə otaqları ilə sağlamlıqda inamın ünvanıdır. Mərkəzi Klinika sizin sağlamlığınızın qayğısına qalmaqda böyük məmnunluq duyur. Sağlamlığınız sizin üçün dəyərlidirsə, onu bizə əmanət edin. Telefon 012-105 Mərkəzi Klinikanın invaziv kardioloqu Oktay doktor bizimlə bərabərdir. Biz bugün ürəyimizdən danışırıq, dəyərli izləyicilərimiz. Və istənilən halda şikayətlər varsa, biz bunun həlli yollarını tapmalıyıq. Onlardan başlıcası isə doğru ünvana getməliyik. Oktay doktor savadlı və peşəkar həkimdir sahəsində. Sağ olsun, bugün bizimlə bərabərdir. Və ürəyimizi necə qoruyaq? Hansı belə deyək də, simptomlardan sonra şübhə yarana bilər ki, bizdə bu problem var? Və kimlər konkret olaraq həkim nəzarəti altında olmalıdır, bax, bunlardan danışırıq. Ürəyinizlə bağlı şikayətləriniz varsa, təbii ki, zəng edə bilərsiniz. Ekranda da gördüyünüz nömrələr vasitəsilə elə klinikanın özünə də yaxınlaşa bilərsiniz. Düşünməyin ki, vaxtaşırı, hə, ürəyimdə bir problem olur. Tutaq ki, getdim kardiologda, müayinədən keçdim, exoqramma etdi. Onunla da bitdi, dedi ki, ürəyində bir problem yoxdur. Amma exoqramma sadəcə o səddə olan. Eləmi? Bəli. Yüngül, cüzi bir dəyişiklik bizə göstərə bilər. Qapaq problemlərini, yüngül problemləri, yəni daha ciddi belə deyəm, damar problemini varsa, təbii ki, exokardiografiyanın göstərmə həddi məhduddur. Amma bu halda yenə də söyləyirəm, yəqin ki, burada artıq anamnezin önəmli, təbii ki, xəstəyə kompleks yanaşmaq lazımdır hər zaman olduğu kimi. Sadəcə bir müayinənin nəticəsinə görə xəstəni görmədən veriləcək qərar məncə ən yanlış qərardır. Amma şikayətlərə əsasən həkim özü yönəldir. Xəstənin şikayətlərinə görə, müayinəsinə görə, aparılan müayinə metodlarından çıxan nəticəyə görə veriləcək qərarlar hər zaman daha dəqiq, daha doğru olur. Bəzən olur, biz bir exokardiogramma və exokardiogramma ilə kifayətlənirik. Və bəzən də olur ki, daha iləri müayinə metodları fiziki yük sınağıdır, koronar angiografiyadır, bunlara qədər istəyə bilirik. Çünki artıq, belə deyək də, onun həkim qərarına görə nə qədər, bəzən bizim xalqımız belə deyək, exokardiografiya elətdirdim, gedir öz, belə deyək, inisiyativi ilə, öz təşəbbüsü ilə exokardiografiya müayinədən keçir. Hə, müayinənin nəticəsi normal, belə deyək də, sərhəddə olur. Arxayın olur, deyir, hə, mən exo elətdirdim, hər şeyim yaxşıdır. Amma əslində, belə deyək də, o artıq xəstəmizin özü-özünə, müayinə və müalicə etməsidir. Yəni, bir insanın öz-özünü müayinə və müalicə etməsi təbii ki, mümkün olmadığı kimi və edəcəyi şeydə yanlış olur.
şikayəti vaxtında belə deyim diaqnozu qoyula bilmir. Ancaq təbii ağırlaşmış mərhələdə artıq məcbur olur, müraciət edir. Biz bu hallarla çox qarşılaşırıq. Soruşanda ki, bəs niyə ki, getdim, yoxlatdım özümü, exoda təmiz çıxdı, daha mən də heç nə elətdirmədim. Təbii ki, bunlar həkim əgər deyirsə, həkimin dediyi hallarda doğrudur. Yoxsa insanlarımızın özlərinin etməsi təbii ki, ola bilər, 100 xəstədən, 100 insandan birində, ikisində bu doğru ola bilər, amma bunun geri qalan hallarda doğruluq payı yoxdur. Yanlış qərar da yanlış nəticələr, yəni istəməyən ağır nəticələrə səbəb ola bilər. Bunu uzman doktor, invaziv kardioloq Oktay doktorun dilindən dinlədiniz dəyərli izləyicilərimiz. Odur ki, diqqətli olun, hər zaman bu fürsət ələ düşmür. Biz bugün ürəyimizdən danışırıq. Həyatı keyfiyyətimizi yaxşılaşdırmaq üçün bilirsiniz ki, ürəyimizin qüvvətli olması lazımdır. Çünki bayaq da çox yaxşı bir məqamı toxundunuz ki, əvvəllər əgər ulu babalarımız, əcdadlarımız stresli, dolu dünyada yaşamırdılarsa, bu həqiqət var həqiqətən də. Yəni, televiziya baxanda yalnız gözəl proqramları izləyirdik, yaxşı filmlər izləyirdik, o da həftə sonlarında. Sənətli filmlər olurdu və əsas, stresli, gərgin xəbərlərdən fiziki, uzaq olurdu. Doğru. Hərəkətli bir həyat dövrü yaşanılırdı, daha sağlam bir həyat dövrü yaşandığı üçün də xəstəliklər az olurdu. Sağlam insanlar təbii ki, sağlamdır. Bu, Allahın onlara verdiyi ən böyük xəzinədir mənə gəlir həmin insanlara. Amma problem yaşayan insanlar, istər infarkt keçirsin, istər ürəyində digər problemləri olsun. Bu insanlar sonraki həyat tərzləri necə olmalıdırlar, nələrə diqqət yetirməlidirlər? Çox sağ olun bu sualınıza görə. Həqiqətən də bu həm bizim xəstələrimiz tərəfindən də verilən çox sualdır normal olaraq. Və insanlarda da bir sanki qorxu yaranır ki, bu, əgər bir insan infarkt keçirdisə, artıq onun həyatı bitib. Doğrudur. Belə deyək də, sanki bir bədbəxt insan kimi bir yanaşma olur. Qətiyyən və əsla belə deyil. Yəni, bir mənalı şəkildə burdan deyirəm ki, yəni, infarkt keçirən, qulaq asan insanlar da bilsinlər ki, infarkt keçirmək heç də hər şeyin sonu deyil və yaxud da artıq bu normal şeydir. Bütün insanlar, xəstələr artıq müasir dövrdəki dərmanlar və müalicə metodları ilə belə deyim, infarkt keçirdikdən sonra belə keçirməyən insanlar kimi sağlam həyat tərzini yaşaya bilərlər. Yetər ki, buna xəstələrimiz, insanlarımız inansınlar və bunun üçün lazım olan şərtləri əməl etsinlər. Qətiyyən və əsla bir insan infarkt keçirən bir xəstə ən ağır fiziki işdə işləyə də bilər. Bizim çox xəstələrimiz var. İstər stent olsun, istər əməliyyat olunsun, ən müəyyən bir müddətdən sonra artıq biz qərara gəldikdən sonra ki, onun ürəyi tam bərpa olub, istənilən fiziki işi görə bilir. Hətta biz bunlara ən ağır fiziki idman növlərini belə məsləhət görürük, təbii ki, nəzarətdən. Bəzən olur, xəstəni tərpətməyə belə ailədə çox qoymurlar. Ay tərpənmə, ən sadə öz köynəyini belə geyinib soymağa, düymələməyə xəstəni qoymurlar. Təbii ki, bu pasivlik daha da ziyandır. Biz artıq o köhnə yanaşma yoxdur ki, bu infarkt keçirdibsə, heç bir iş görməsin, heç bir hərəkət eləməsin, nə bilim, bazara gedib öz bazarlığını eləməsin. Təbii ki, bunlar da insanın sosial olaraq, insan bir sosial varlıqdır. Onun bütün sosial işlərdən məhdudlaşdırır və istərsiməz insanlarda depresiya yaradır. Əlbəttə. Ruh düşkünlüyü yaradır və sanki artıq mən heç bir şeyə yaramıram, mən heç bir şeyə lazım deyiləm, heç kimə lazım deyiləm. Ən sadə, elementar gündəlik öz tələbat işlərimi belə sərbəst görə bilmirəm, belə deyək də, başqasının yardımı olmadan. Doğru. Bu cür hallar insanlarda ruh düşkünlüyü yaradır. Ona görə də mən yenə də vurğulamaq istəyirəm ki, infarkt keçirən insanlar da müəyyən bir müalicə proseduralarını, reabilitasiya dövrünü keçdikdən sonra sağlam həyat tərzlərinə davam edirlər. Təbii ki, bunlar digər insanlardan fərqli olaraq davamlı həkim nəzarətində olmalıdırlar. Təbii ki, bu da artıq profilaktik məqsədlədir ki, belə deyim də, mən hər zaman xəstələrimə bunu misal çəkirəm. Əgər bir insan öz maşınına verdiyi dəyər qədər öz sağlamlığına, öz ürəyinə qiymət versə, o heç bir zaman xəstələnməz. Maşınımızı vaxtı-vaxtında ildə heç olmasa bir dəfə yağ dəyişməyə aparırıqsa,
yoxladırıqsa, necə ki maşınımızı telefonla usta telefon zəng edərək müalicə etdirmiriksə ki, həkim bir dərman deyə və yaxud da usta bir şey deyə eləyim maşınım düzəlsin. Bunu etmiriksə, sağlamlığımıza da o cür qiymət vermək lazımdır. Necə ki maşın işləyə-işləyə onu aparıb yoxladırıqsa və yaxud da bir problemi olub təmir etdirdikdən sonra necə ki onu sonra da apardırıq təmir etdirir ki birdən yenə xarab olar, yoxladırıqsa, müayinə etdiriksə, yəni o belə deyək də həssasiyyətimizi, o maşına verdiyimiz dəyəri öz ürəyimizə, sağlamlığımızdan yarısını versək o dəyərin heç bir zaman xəstələnmərik. Yəni ildə bir dəfə infarkt keçirmiş xəstələr həkim müayinəsindən, sadə müayinədən keçməklə vəziyyətlərini müəyyənləşdirir və uyğun məsləhətlərini alaraq çox rahat sağlam həyat tərzi yaşaya bilərlər, evlənə bilərlər, həyatlarını ən ağır işdə işləyə bilərlər, dünya səyahətində belə çıxa bilərlər. Yəni. Çox razıyam. Ümumiyyətlə, insanın şüuraltı gücü o qədər güclüdür ki, yəni o qədər güclərə malikik ki, həqiqətən, sadəcə biz o gücün fərqinə varmırıq bəzən. Mən elə gəlir ki, müəyyən, belə deyək də, bəlkə sənətli filmləri izləsələr, bunu daha net olaraq özləri görəcəklər. Marifləndirir. Çox maraqlı həqiqətən də kitablar var bu sahəsində. İnsanın şüuraltı gücü, həqiqətən, o qədər bu motivasiya bizim üçün önəmlidir ki, istənilən vəziyyətdə, hətta ən ağır xəstəliyin daşıyıcısı olduğumuz halda Allah dağılına sanki bizə bir böyük bir qüvvə gəlir. Bu inam olmalıdır təbii ki, ilk növbədə Tanrıya və öz gücümüzə. Dünən idi, ya bu yaxınlarda bir dostumla söhbət edirdim, xarici ölkələrin birində yaşayırdı və dedi ki, dünyada ən böyük bir risk problem bu, belə deyək də, bədxəstəlik işlərlə bağlıdır və çox nadirən olur ki, müəyyən 4-cü stadiyada olan insanlar sağalırlar və kimyəvi terapiyadan imtina edirlər, amma var günümüzdə də bax, bu kimi ağır xəstəlikləri, daşıyıcıları və sağlam həyatlarına qovuşurlar. Bilmirəm, artıq bu xüsusi bir vergidir Allah Taala'dan onlara verilir, bir olarak, güçdür, iradədir, nədirsə, amma olur bu hallar. Bu deməkdir ki, motivasiya mütləqdir düzgün həyatımızdan. Bir kərə insanlar sağlamlığını, əgər həkim bunu dedirsə, həkimin dediyini eləyərsə və həkim xəstə arasındakı belədində münasibət, ona bir-birlərinə olan inam və məncə aşılmayacaq bir belə deyək də bir həll olunmayacaq bir problem yoxdur. Təbii ki bu klassik bir deyimdir. Həkim xəstə və xəstəlik. Ha tərəfdə ikisi olarsa, ora qalib gəlir. Yəni həkimlə xəstə bir yerdə olarsa, xəstəliyə qalib gəlinir. Yox, əgər həkim tək qalarsa, təbii ki orada xəstəlik qalib gələcək. Doğrudur. Və ən böyük şansı mənə gəlir ki, həmin o pasiyentin yaxşı həkimi tapmasıdır. Mənə gəlir ki, bax bu gün inandırım sizi, biz yaxşı təəssüf ki, hələ də ki var bizim aramızda qeyri peşəkarlar, amma inşallah mən çox inanıram ki, yavaş-yavaş onlar da marifləndirmə və insanları zamanında doğru düzgün qərar verməyə, doğru düzgün hərəkət etmələrini, yəni düzgün qərar vermələr və düzgün addım atmalarını yönəldirməlidir. Bir kərə insanlar sağlam özlərinə qarşı, sağlamlıqlarına qarşı diqqətli olmalıdırlar ki, hər hansı bir şikayətləri olanda keçib gedər və yaxud da qonşudan aptekdən gedim, hər hansısa bir dərman alımla o belə deyək, ağrısının şikayətini keçirtmək yox, həkimə müraciət edilməlidir. Və inanıram ki, əgər vaxtında müraciət edilərsə, vaxtında diaqnoz qoyularsa, sağlam qalarıq. Və çox maraqlıdır ki, dünən sükan arxasında olarkən yolda diqqətimi cəlb elədik. Sanki müəyyən bir məsafədən bir bizlərdə apteklər var, mövcuddur. Allah Allah, düşündüm ki, acaba bizə bu qədər mi çoxlu xəstəliklər yönəlib? İndi aptekin çox olmasının ziyanı yoxdur, yəni, açıqdır. Bilmirəm, bəlkə də başqa dövlətlərdə o qədər fikir verməmişəm, amma hər yerində həqiqətən də aptek, həddindən artıq çoxdur. Yəni, məsələ aptekin çox olmağında deyil, məsələ sadəcə insanlarımızın özünün özlərinin qarşılığının laqeydliyidir. Yəni, burada apteklərin bir günahı yoxdur. Yox, təbii ki, yoxdur, amma sadəcə o, yəni, istər-istəməz düşünməyə vadir etdik ki, yəqin ki, xəstəliklər insan, də çox alır, sigaret çəkirsə, belə deyək də, yəni, sigaret çəkməyinə davam edirsə, dərmanını düzgün vaxtı-vaxtında içmirsə, pasiv həyat tərzi keçirirsə, bütün günü yer yatırsa. Təbii ki, aptek sayı çox olacaq. Çox sağ olun, Oktay doktor, gəldiyiniz üçün çox məmnun hissi keçirdim. Təşəkkür edirəm. Və mən bir daha təkrar etmək istəyirəm ki, bizim dəyərli həkimimiz invaziv kardiyoloq olaraq çalışır, uzman
invaziv kardioloqdur. Bu arada onu da xüsusilə qeyd edim. Mərkəzi kliniki xəstəxanada çalışır və bugünlük hər halda son sözü sizə vermək istəyirəm. Nə demək istərsiniz bizim izləyicilərimizə? Təşəkkür edirəm efirdən mənə bu şəraiti yaratdığınıza görə və insanlarımıza, xəstələrə sadəcə demək odur ki, ilk öncə öz sağlamlıqlarının qeydlərinə qalsınlar. İkincisi, zərərli vərdişlərdən uzaq olsunlar, sağlam həyat tərzi keçirsinlər və hər hansı bir şikayətləri olduqda da mütləq həkimə müraciət etsinlər. İnfarktlı xəstələr xüsusən də bu dediyimiz müayinə metodları, başda da koronar angiografiya olmaqla mütləq o müayinələrdən keçsinlər və lazım olan müalicə, stent ola bilər, dərman ola bilər, əməliyyat ola bilər. Müalicə metodlarını, müasir müalicə metodlarını qəbul edərək sağlam yaşaya bilərlər. Sadəcə olaraq buna inanmaqları və bunu etmələri lazımdır. Ənə gözəl. Belə, biz bugün ürəyimizdən danışdıq. Çox sağ olsun, Oktay doktor bizimlə bərabər oldu. Dəyərli izləyicilərimiz, əgər imkanınız varsa və yaxud ki, əlavə suallarınız varsa, təbii ki, xəstəxanaya zəng edib daha ətraflı məlumatı əldə edə bilərsiniz. Estetik gözəllik salonuna təşəkkürlərim olacaq. Lady Sharma təşəkkürlərim olacaq. Sizə dəyərli izləyicilərimiz, qismət olsa yenidən bərabər olacaq. Sağ olun.